Keçim hazırlanma qaydasına. Yolub doğranmış balığın üzərinə tuz, istiyod və sumaq əlavə edərək qarışdırıram. Daha sonra digər qaba suxarıq əlavə edirəm və balıqların hər iki üzünü bulayaraq üst-üstə yığıram. Qeyd edim ki, suxarıqı özüm hazırlamışam. Hazırlanma qaydasını video olaraq çəkib sizlərlə paylaşacağım. Sonra tavan içərisində bol yağ dökürəm və qızdıqdan sonra balıqları içinə düzürəm. Sonra digər qaba soğan və cəfəri doğranmışı dökürəm. Üzərinə sumaq da səpdikdən sonra qızarmış balıqları üzərinə yığıram. Və sonda yağını üzərinə tökürəm.